bizim əlimizdə, bizim istifadəmizə yararlı olan hissəsi, yəni bizim istifadə edə biləcəyimiz hissə, hətta bu 3%-dədir. Cəmi 0,14%-dir. Bu nəyə görə belədir? Ona görə belədir ki, bizim üçün əl çatan olan şirin su hissələri, şirin su hövzələri yalnız 0,14%-dir. Məsələn, şirin su hövzələrindən iceberglər var. Özünüz bilirsiniz, iceberglər harda olur? Okeanlarda. Şimal buzlu okeanda. Aferin Aydan. Bəs şimal buzlu okeanda. Yəni o buzlu yerlərdə, soyuq yerlərdə, qütblərə yaxın okeanlarda olur, bəli. Ona görə də biz onlardan neynirik? İstifadə edə bilmirik. Yəni onlar şirin su ehtiyatı olsa da istifadə üçün əl çatan deyil. İstifadəmiz üçün əl çatan şirin su ehtiyatı isə kifayət qədər azdır. İndi isə son 20-30 ildə şirin su ehtiyatı da sürətlə daha da azalmağa doğru gedir. Şirin suya olan tələbat daha da artır. Yəni bu hansı sahələrdə biz şirin sudan istifadə edirik? Məsələn, istifadə edirik birinci növbədə içməyə, bilirik ki, məişətdə biz istifadə edirik şirin su ehtiyatından. Sonra hansı sahələrdə istifadə olunur? Kim bilir? Əkin sahələrində. Yəni kənd təsərrüfatında tək əkin sahələri yox, amma maldarlıqda istifadə olunur. Düzdür uşaqlar. Bir də bundan başqa sənayedə də. Sənayedə də biz ondan istifadə edirik. Sənaye yəni müxtəlif zavodlarda, fabriklərdə, istehsal sahələrində, yəni hər yerdə bütün bu sahələrdə şirin suya tələbat var. Ona görə də şirin su ehtiyatı get-gedə dünyada insanlar artdıqca, sənaye sahələri genişləndikcə, kənd təsərrüfatı sahələri genişləndikcə şirin su ehtiyatı da sürətlə azalmağa doğru gedir. Bəs biz bunun üçün nə etməliyik ki, bu şirin su ehtiyatları azalmasın və yaxud da daha az, onların azalması daha zəifləsin. Validə, buyur. Müəllimə, sudan bizə biz nə qədər istəyiriksə yox, sudan bizə lazım olan qədər istifadə etməliyik. Yəni necə, məsələn, əlini yuyursan sən, əlini yuyanda... Yəni kran, su kranını açıq Yəni biz yalnız bizə lazım olanda suyu açıb axıtmalıyıq. Boş-boş suyun axmasına, israfa getməsinə yol verməməliyik. Bəs uşaqlar, biz dedik ki, şirin su ehtiyatı dünyada azdır, az bir hissəsi var. Amma biz, məsələn, Azərbaycanda şirin suyun çox qıtlığını hiss eləmirik. Lakin bəzi ölkələr var ki, orada insanlar su qıtlığından həddindən artıq çox əziyyət çəkirlər. Hətta onlar susuzluqdan, məsələn, həlak olan insanlar var bəzi ölkələrdə. Bu nə ilə bağlı ola bilər sizcə? Afrika ölkələrindən məsələn. Aha, məsələn Uşaqlar bir-birimizə mani olmayan əlini qaldıraq. Ruxsarə, buyur. Mənimə, çünki oralarda su az olur. Niyə az olur? Bax, şirin su sizcə niyə azdır? Çünki uşaqlar, şirin su resurs... Buxarlanma güclüdür. Bəli, mən indi sizə izah edim, hamınız biləsiniz. Orada suyun buxarlanması güclü olan regionlarda suyun çox hissəsi çaylara, yəni yağıntıdan çaylara getmir, onlar buxarlanmaya sərf olunur. Ona görə də su resurslarının, bax bu qeyri-bərabər paylanmağına görə ölkələrdə bu su qıtlığı yaşanır bəzi ölkələrdə. Biz şükür Allaha ki, həmin ölkələrdən deyilik, bizdə vəziyyət daha yaxşıdır. Amma buna baxmayaraq, özünüz bilirsiniz də, son, məsələn, keçən il Kür çayının quruması ilə üzləşmişdi, yadınızdadırsa, yayda, bu yay. Kür çayının bəzi qorunları qurumağa doğru gedirdi. Sizcə bu nə ilə əlaqəli ola bilər? Kim bilir, kimin nə fərziyyəsi var bunun? Yağış, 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 Zəhmət olmasa, Fərhad, sən cavab ver. Yağışla qarın az yağmasından.
Həm də uşaqlar sənaye sahələrində Kür çayının qollarından özündən bilirsiniz ki, çox istifadə olunur kənd təsərrüfatında. Yəni əkin sahələrinin suvarılmasında, maldarlıqda, sənayedə çox istifadə olunur. Son illərdə bu əkin sahələrinin genişlənməsi, kənd təsərrüfatının inkişafı və s. Yəni buna görə sudan daha çox biz istifadə elədiyimizə görə Kür çayında suyun səviyyəsi aşağı düşməyə başladı. Və bununla bu təkcə yəni ki Azərbaycanın problemi deyil uşaqlar. Kür necə çaydır? Bilirik ki o təkcə Azərbaycanın daxilində olan bir çay deyil. O bir neçə ölkənin çayıdır. Elədir? Bəli, bəli. Məsələn, Gürcüstandan axır, Türkiyədən axır Kür çayı. Yəni bu bir neçə ölkənin istifadə elədiyi çaydır. Ona görə də hər ölkə bundan biraz-biraz istifadə elədikcə, sənaye, kənd təsərrüfatı inkişaf elədikcə, insanların suya tələbatı artdıqca, Kürdən daha çox biz istifadə elədikcə, onun da suyu gəldi axır ki, bax belə problemlə üzləşdi ki, biraz azalma baş verdi. Bax, Kür çayıdır uşaqlar, Araz çayıdır, sonra bizim ölkəmizin sərhədindən axan Qanıq çayı var, Samur çayı var, Astara çayı var. Aysa, Astara çayıdır. Bunlar təkcə Azərbaycandan axmır. Bunlar bir neçə ölkənin daxilindən axan çaylardır. Ona görə də bunlara deyirik biz trans sərhəd çaylar. Trans sərhəd çaylar isə adətən böyük çaylar olurlar. Bax, o böyük çayların da hesabına biz ölkəmizin şirin su təminatını neynirik? Ödüyürük. Ona görə də burada tək Azərbaycan deyil, başqa ölkələrdə, həmin o çayların daxilindən axdığı başqa ölkələrdə hamısı, bütün bu ölkələr suya qənaətlə yanaşmalıdırlar, sudan səmərəli istifadə eləməlidirlər ki, bu çayların suyunun azalmasına gətirib çıxartmasın. Yəni çayları öz səviyyəsində saxlaya bilsin. Yəni bütün burada belə bir nəticə çıxır ki, tək bir ölkənin işi deyil bu. Yəni bütün ölkələr, ümumilikdə dünya suya qənaətlə, suya xüsusi sevgi ilə yanaşmalıdır ki, o su tükənməsin. Çünki bax məsələn, tutaq ki, biz indiki nəsil bu sudan hələ də tam tükənməyib, normal istifadə edə biliriksə, get-gedə bu suyun azalması gətirib ona çıxaracaq ki, gələcək nəsillərimiz artıq su qıtlığı çəkəcəklər. Yəni bu böyük bir qlobal problemə çevriləcək. Ona görə də nə etmək lazımdır Elgün? Sudan səmərəli istifadə etmək. Yəni sudan qənaət hamının öhdəsinə düşən, sizin qəlbinizin, mənim hamımızın öhdəsinə düşən. Yəni bəli, hər bir kəs buna vicdanla yanaşmalıdır. Yəni biz bunu təbliğ eləməyə çalışmalıyıq. Əgər səmərəli istifadə eləməsək, yenə mən əgər səmərəli istifadə eləməsək, yenə də biz susuz qalacağıq da. Bəli, bəli. Ona görə səmərəli istifadə etməliyik. Uşaqlar, siz yəqin ki, bəli, Nihat düzdür. Siz yəqin həyat bilgisi fənnindən bilirsiniz ki, Azərbaycanın iqlimi ən çox necə iqlimdir? Yəni quraqlıq keçən iqlimdir, elədimi? Bəli, bəli. Quraqlıq keçən. Bəli, bəli. Quraqlıq keçən iqlimdə isə, yəni yağıntıların miqdarı az olduğuna görə, bu da çayların suyunun az artmasına gətirib çıxarır. Buna görə də məsələn, uşaqlar, elə fəsillər olur ki, həmin fəsillərdə su qıtlığı yaşana bilər quraqlığa görə. Məsələn, bizim öz ölkəmiz daxilində. Buna görə də insanlar nə eləyiblər? Alimlər belə fikirləşib, cürbəcür su anbarları yaradıblar. Su anbarları, su tutarları da deyə bilərik bunlara. Yəni, nəhəng hovuz şəklində. Su anbarlarının olar adlarını deyim. Aysa, elə mən də o haqda danışmaq istəyirəm. Su anbarı. Mən... Kimdir o danışan? Aliyə. Aliyə Şükürlü. Buyur Aliyə. Bizim su anbarlarımızda bizim 41 su anbarlarımız var. Mingəçevir, sonra Arar, Sərsəng, Seyranbatan, sonra Şəmkir. Və s. Xəzər dənizi də daxil olmaqla. İndi bizim ən böyük anbarımız hansıdır bilirsən, Aliyə? Mənim su anbarı. Mən Gəçəvir. Hansı? Mən Gəçəvir, Çəmkir. Mən Gəçəvir. Ceyran Batı.
Bəli, mingə çevir soğan var. Bizim görünür ekranda uşaqlar. Bəli, bəli. Bəli, bəli. Bax bu nədir uşaqlar? Bax bu gördüyünüz qurğu bilirsiniz nədir? O mingə çevir soğan barın üstündə tikilən demək olar ki regionun su elektrik stansiyasıdır. Mingəçevir su elektrik stansiyasıdır. Bəli, düzdür uşaqlar. Mingəçevir su elektrik stansiyası nə edir? Bizi işıqla təmin edir, elədir? Bəli. Görürsünüz, həm də görürsünüz insanların işıqla təmin olunmağında da suyun böyük rolu var. Tək bu yəni su maye kimi içmək üçün, əkin sahələrin su varmaq üçün və s. məqsədlərlə istifadə olmaqdan yanaşı. Onun enerjisini biz elektrik enerjisinə çeviririk və bizim region, bax görürsünüz, bu su elektrik stansiyasının hesabına işıqla təmin olunur. Bəli mə? Bəli. Paylaşdığınız ekran görsən bir. Görsən bir? Bəli mə? Bəli, bizdə görsən, bizdə görsən. Yəqin kimdə internet zəifdirsə uşaqlar onda görsənməyəcək. Məndə də görsənmir, kameramız bağlıdır. Yox, mənim kameram açıqdır. Ola bilər ki, sizdə internetə görə. Bax, bu açıldı bu şəkil. Məndə görsənmir. Bu uşaqlar Mingəçevir su elektrik stansiyasının kənardan görünüşüdür. Mingəçevir su elektrik stansiyası uşaqlar 1940-cı ildə başlayıb tikilməyə, 1954-cü ildə tam olaraq istifadəyə verib. Bu bizim üçün yəni böyük bir strateji obyektdir, çox böyük. Bax, bu kosmik görünüşüdür. Görürsünüz, Mingəçevir su anbarıdır, Kür çayıdır. Burada dam tikilib. Görürsünüz bu damı? Bu damın hündürlüyü, bu bənddir, yəni su bəndi, belə deyək. Bunun hündürlüyü 80 metrdir. Yəni Kür çayı hamımız bildiyimiz kimi necə çaydır? Dəli Kür deyirlər ona, yəni öz məcrasından tez-tez çıxan, mövsümdən əlaqədar olaraq tez-tez daşan bir çaydır. Ona görə, bax, belə bir hündür bənd tikiblər, onun qabağını kəsib, Mingəçevir su anbarını da burada yaradıblar. Bəndin hündürlüyü də ona görədir ki, Kür daşanda o bəndi aşıb keçməsin, daşqınların qarşısını almaq üçün. Başqa hansı su anbarlarımızı tanıyırsınız uşaqlar? Su qovuşan. Ay, sağ olun. Su qovuşan. Su qovuşan kimin işbalarına aidir? Ceyranbaşan. İşğal altındaydı. Su qovuşan haqqında kim danışmaq istəyir? Əlin qaldırsın. Bəlmə, o qarşı qovuşan haqqında danışım. Buyur, Mirvidadi. Eşidirik səni. Su qovuşan su anbarı Kərtərin-Kərtərçay ərazisində yerləşir. Su qovuşan 1975-ci ildə istifadəyə başlayıb. Kərtərin kəndləri erməni işğalı altında olduqda su qovuşanı onlar nəzarət altına alıblar. Ona görə də Azərbaycan bir müddət su qovuşandan gələn sularla iş görə bilməyiblər. Lakin sonralar bizim ordumuz gedib oraları aldıq, gedib işğal altında olduğumuz torpaqları aldıqda oranda alıblar və ondan istifadəyə başlayıblar. Bunun kimi başqa su anbarları da var. Məsələn, Taxta Körpü su anbarı, Şəmkir çay su anbarı və digərləri. Dünya Sərsəng su anbarı. Bu anbarlardan uşaqlar, su qovuşandan başqa Sərsəng su anbarımız var ki, o da kifayət qədər böyük bir su hövzəsidir. Həmin bu su anbarı da harada yerləşir? Qarabağ ərazisində. Buyur, Miri. Su qovuşan 3 oktyabr 1980-ci ildə işğaldan azad olundu. Bəli, su qovuşan işğaldan azad olundu və artıq bizim dövlətimiz başlayıb su qovuşandan istifadə eləməyə səmərəli şəkildə. Məsələn, artıq Tərtərdir, Yevlaqdır, Göranboydur. Bu rayonlara su qovuşandan su çəkilməsinə, su verilməsinə başlanılıb. Yəni, bax, su problemi ölkəmiz üçün demək olar ki, artıq bir sual altında deyil, artıq həll olunmuş bir problemdir. Torpaqlarımızın düşmənə azad olunması sayəsində. Buyur. Sərsəng su anbarı haqqında danışın. Əgər bilirsənsə, məmnuniyyətlə səni dinləyərik. Buyur. Çox sağ olun. Sərsəng su anbarı Azərbaycanın məxsus 1976-cı ildə Tərtər çayın üzərində keçmiş Ağdərə, indiki Tərtər rayonunu ərazisində inşa edilmiş su anbarıdır. Onun ümumi su tutumu 560 milyondur. Bəndinin hündürlüyü isə 125 metrdir. Sərsəng su anbarı Respublikada bəndin
Hündürlüğüne göre en hündür bentli su ambarlarından biridir. Sersek su ambarı hazırda Tertel rayonundan Ermeni işgalinde olan Keçmiş Ağdər rayonu arasında kalmış, Azerbaycan tarafından istismarı gayrimümkün olmuştur. Sersek su ambarı Respublikanın 6 rayonunun Tərtər, Ağdam, Bərdə, Goranboy, Yevlax ve Ağcabədi 100 min hektara yaxın torpaq sahəsi suvarma suyu ilə təmin edildi. Qeyd etmək lazımdır ki, işğaldan azad olan Sərsəng su ambarının da başqa ümumi tutumu 80 milyon kilobayt olan digər su ambarları da qalmışdır. Yalnız Sərsəng su ambarı İçal nəticəsində 100 min hektar sahədə kənd təsərrüfatı bitkilərinə suvarma suyunun verilməməsi Respublikasının bu regionuna əvəz olunmaz zərər vurmuşdur. Hazırda su ambarının və onun qurğularının 10 ildən artıq müddətdir ki, texniki xidmət göstərilmədiyi üçün o qəza vəziyyətindədir. Bu səbəbdən Sərsəng su ambarının işğal olunmuş ərazilərdə qalması onun aşağı bifəndə yerləşən 400 min nəfər əhali üçün ciddi təhlükə yaradır. Müəllimə, su qovşan kimi Sərsəng su ambarı da ermənilər tərəfindən işğal edilmişdir. Bəli, Qarabağ ərazisində idi. Bəli, onun əngəllərimiz tərəfindən bizə qayıtdı. İşğaldan azad edildi. Bəli, Ali Baş Komandanımızın və bizim yenilməz ordumuzun sayəsində artıq Qarabağ bizə qayıdıb. Biz artıq Qarabağda rahat yaşaya bilərik və öz təbii resurslarımızdan da, su anbarlarımızdan da hamısından rahat şəkildə istifadə eləyə bilərik. Çox şükür ki, biz də bu günü gördük. Gör, Aliyə sözün var idi. Mingəçevir su anbarı haqqında. Bəli, əlavə məlumatların varsa buyur, dinləyirik səni. Mingəçevir su anbarı ve su elektrik stansiyasının tikintisi 1953-cü ildə tamamlandı. Mən stansiyam haqqında danışım. Buyurun. İmkan verin uşaqlar bir-birinizə, zəhmət olmasa. Aliyə bitirsin, sonra sən danış, yaxşı. Mingəçevir su anbarının ve elektrik stansiyasının tikintisi 1953-cü ildə tamamlanıb. Su anbarının normal dolma səviyyəsində 83 ümumi su tutumu 1130 min metrdir. Faydalı həcmi isə 8310 metrdir. Su ambarının çay boyu uzunluğu 70 kilometrdir. Mingəçevir su ambarının bəndinin üstündə uzunluğu 1550 metr, eni isə 16 metr, hündürlüyü 80 metrdir. Bayaq göstərdiyim bəndi. Avropadakı suvarma vasitəsi ilə quraşdırılan ən hündür bəndlərdən biridir. Aha. Yəni Mingəçevir su anbarından danışdın, Aliyə. Mingəçevir su anbarın, onu da qeyd edeyim, yadınızda saxlayın uşaqlar. Mingəçevir su anbarının tikilişində ən çox o vaxt ki, yəni 2-ci Dünya Müharibəsi, Böyük Vətən Müharibəsində əsir götürülmüş almanlar, bilirsiniz ki, biz almanlarla mübarizə aparırdıq da o vaxt bütün bəşəriyyət, yəni faşist almanları ilə. Onların əsir götürülmüş, yəni döyüşçüləri yerləşdirilmişdi məhz Azərbaycanda bu ərazidə. Yəni Mingəçevir su anbarının tikilişində onların da böyük əməyi var. Onlar bu tikintidə əsasən iştirak ediblər. Və sonra da həmin bu su anbarı tikiləndə onda Mingəçevir şəhəri yox idi uşaqlar. Mingəçevir çox gənc şəhərdir. Yəni 50-ci illərdə tikilmiş bir şəhər 1950-ci illərdə. Yəni bax bu su anbarından sonra onun ətrafında Mingəçevir şəhəri salındı və Mingəçevir də bax belə bilirsiniz ki su anbarı əvvəl yanıb sonra şəhər yaranıb. Başqa kimsə nəsə demək istəyirdi uşaqlar? Müəllimə. Bəli. Mən Ceyran Bey. Mən Aydan Vəkilova. Buyur Aydan. Ceyran Bey. Aydan Ceyran Bey'dan danışmak istəyir. Buyurun.
Seyranbatan su anbarı mühafizəsi zonası 1960-cı ildə yaranmışdır. Mühafizə zonasında müxtəlif ağaclar əkilmiş və su anbarının ətrafında müxtəlif bəndlərlə bərkidilmiş və təmizlənmişdir. Abşeron yarımadasında yerləşən Seyranbatan su anbarı həcmi 186 milyon metr və ümumi sahəsi 11 kilometr, uzunluğu 9 kilometr və orta eni 2 kilometr təşkil edir. Su anbarı suni göl kimi tikilmişdir. Və onun eroziyadan mühafizəsi üçün 7 ədəd ümumi uzunluğu 5087 metr olan qoruyucu bəndlər quraşdırılmışdır. Su anbarı Abşeron su kanallarından qurtaracaq nöqtəsinə Abşeron yarımadasında yaşayış məntəqələrinin Sumqayıt və Bakı şəhərlərin İçməli və texniki su ilə təmin edilməsi üçün qurulmuşdur. Bəli, düzdür. Əsasən Abşeron və Bakı həmin sudan faydalanır. Düzdür, qızım Aydan, çox sağ ol. Uşaqlar, deməli biz də deyim. Ayxan. Görürsən, Şəmkir su anbarı, Kür çayının üzərində su anbarı 1982-ci ildə istifadəyə verilmişdir. Anbarın ümumi sütunu 2677 metrin kubu. Faydalı həcmi isə 1425 metrin kubudur. Anbarın normal dolma səviyyəsi 158 metrdir. Su süzgüsünün sahəsi isə 1155 tam 10.0 kilometrin kvadratıdır. Bəndənin üstdən uzunluğu 4500 metr, hündürlüyü isə 70 kilometrdir. Çox sağ ol. Olar mı da məlumat verim? Xanlar Fərhad. Məlumat verin uşaqlar, bəli. Əgər deyilməyən məlumat varsa, buyurun, kimdir? Varvara su anbarı haqqında məlumat vermək istəyirəm. Varvara su, ay sağ ol, heç onun adını çəkməmişik, buyur. Varvara su anbarı, Kür çayın üzərində, aşağıda yerləşir. Ondan buraxılan suları gündəlik tənzimləmək və elektrik enerjisi istehsal etmək məqsədi ilə 1956-cı ildə istismara verilmişdir. Su anbarının uzunluğu 13 kilometr, normal səviyyəsi maksimum eni 3 kilometrdir, dəri 8 metr 2 santimetr, sahil xəttinin uzunluğu 31 kilometr, su güzgüsü sahəsi isə 20 kilometrdir. Varvara su anbarının 3 aqitadan ibarət və ümumi gücü 16 tam 5000 kvadrat olan su fəaliyyət göstərir. Çox sağ ol, Fərman, çox sağ ol. Xudafərin haqqında kimdir danışmaq istəyən? Mənə Vəkilova Aydan. Afərin Aydan, çox aktiv iştirak edirsən bugünkü toplantımızda bizim. Xudafərin özün bilirsən də min illik tarixə malik bizim böyük bir abidəmizdir. Xudafərin körpüsü. Körpü haqqında mən danışmaq istəyirəm. Yox, oradan yox uşaqlar. Buyur, sən danış qızım, Aydan.
Xudafərin su anbarı. İran və Azərbaycan arasındakı beynəlxalq sərhəddə yerləşən Araz çayı üzərində tikilmiş su anbarıdır. İranın şərqi Azərbaycan ostasının daxil olan Xumarlı kəndində 8 kilometr qərbdə və Azərbaycanın Cəbrayil rayonundakı Xudafərin kəndində 1 kilometr şimal və şimal qərbdə yerləşir. Cəbrayil və Zəngilan rayonlarının inzibatı ərazisini əhatə edir. 1993-cü ildə 2020-ci ildə 18 oktyabr tarixinə qədər su anbarı Eyn adlı su elektrik stansiyası ilə birlikdə Ermənilər Respublikası nəzarəti altında olmuşdur. Bəli. Su anbarı Su anbarı Araz çayı üzərində İranla Azərbaycan arasında imzalanmış razılaşmaya uyğun olaraq inşa edilib. Su anbarı vasitəsilə 75 milyon hektar ərzində su varılması nəzərdə tutulmuşdur. Afərin, çox sağ ol. Yəni olarsa, uşaqlar. Bilirsiniz ki, Xudafərin su anbarı Araz çayı üzərindədir. Araz çayı da Azərbaycanın böyük bol sulu çaylarından biridir. Yəni bu əsas çaylardır, Kürdü, Arazdı, Samurdu. Azərbaycana bol su verən çaylar bu çaylardır. Bir neçə çayımız var ki, bunlar böyük çaylarımızdır bizim və ən çox da su elektrik stansiyalarıdır, su anbarlarıdır. Məhz belə çaylarımızın üzərində uşaqlar, xorla danışırlar. Və uşaqlar, sanki bax bu su anbarları tikildi, yaxşı. Amma bizim suyumuzda, bilirik ki, çaylarımızda elə ümumiyyətlə dünyada çirklənmə baş verir, sənayenin inkişafı ilə əlaqədar olaraq, insanların məişət tullantıları atmağı ilə əlaqədar olaraq, yəni ki, sularımızda çoxlu çirklənmələr baş verir, bilirik ki, şirin su ehtiyatlarımız çirklənməyə məruz qalır. Bunun üçün də alimlər fikirləşib, əlbəttə ki, xüsusi avadanlıqlar hazırlayıblar ki, bu avadanlıqlar su təmizləyici qurğulardır. Yəni, bütün su anbarlarında, su tutarlarda hamısında həmin bu su təmizləyici qurğular quraşdırılır və bizim evimizə gələn su artıq həmin o qurğulardan keçərək təmizlənmiş şəkildə, dezinfeksiya olunmuş şəkildə gəlir, bizim evlərimizə çatır. Amma indi hamımızın evinə heç də içməli su gəlmir, bilirik ki, elə su var ki, məsələn, texniki sudur, artizyan quyularından götürülən sular var. İnsanlar məcbur qalıb bunlardan istifadə edirlər. Bəs bu cür suyu bilirik ki, uşaqlar, içmək olmaz çiğ halda, yəni bunu içmək olmaz. Bəs bu cür suların təmizlənməsində, məsələn, siz evlərinizdə hansısa qurğulardan istifadə edirsiniz? Mən onlara məlumat verim. Aferin uşaqlar. Yəni, suyu heç vaxt çirkli halda içmək olmaz. Mütləq, əgər su krandan gəlirsə və siz əmin deyilsinizsə ki, bu təmiz sudur, yəni bulaq suyudur, çay suyudur, buna əmin deyilsə, mütləq o suyu ya qaynatmaq, ya da filtrdan keçmək lazımdır. Bu da sudan istifadə qaydalarından biridir. Bunu yadımızda saxlayaq, uşaqlar. Mən olar sərsəng su anbarı haqqında məlumat verim. Mən olar sərsəng su anbarı haqqında məlumat verim. Mən olar sərsəng su anbarı haqqında məlumat Uşaqlar, mikrofonları bağlayaq, uşaqlar. Yox, məlumat artıq verildi kifayət qədər. Hamımız məlumat verdik, uşaqlar. Ona görə də artıq biz yavaş-yavaş bu maarifləndirici tədbirin sonuna gəlib çatırıq. Və gəlin biz biliklərimizi yekunlaşdıraq. Biz nə öyrəndik? Məsələn, Aliyə. De görüm, sən suya qənaət etmək haqqında nə öyrəndin? Suya necə qənaət etmək lazımdır? Aliyə şükürlü.
Müəllimə, mən onu fikirləşirəm ki, gündəlik istifadə ediriksə bu suyu, lazım olmayan vaxt suyu bağlı saxlamalıyıq ki, suya israf etməyə, suyun ehtiyatın tükənməsinə yol verməyək, sonra hər bir vətəndaş suya qənaətlə yanaşmalıdır. Yəni, dərsimizdə sudan səmərəli istifadə etməklə bağlı. Çox sağ ol. Validə, sən nə deyə bilərsən? Müəllimə, onu deyə bilərəm ki, məsəl üçün, su içəndə, krantdan su içəndə müəllimə suyu bağlayaq. Əgər mən su içdimsə, suyu kranı açıq saxlamayım. Aha. Həmçinin də, məsələn, kimin həyətində bağı, bostanı varsa, onu su varanda, uşaqlar, şlankı bir də görürsən, qoyuruq açıq, elə-belə qoyuruq, çıxıb gedirik, işimizi, gücümüzü görürük. Bax, bu da olmaz. Artıq su israfıdır. Yəni, bizə lazım olan qədər su vardır, suyu bağlamalıyıq mütləq. Sonra su təmiz saxlamalıyıq. Məlumə, həm su israfı onda, həm də ki, ağaçlar quruyur. Bəli. Xarab olur. Məlumə, alar mı? Kim? Məlumə. Ruxsarə. Ruxsarə. Məlumə, alar mən öz fikrimcə sudan necə istifadə etməliyik haqqında danışıb? Buyur. Mənim fikrimcə, suyun bir damcısını da israf etmək olmaz. Yaradılmış bütün canlıların suya böyük ehtiyacı var. Su olmazsa, həyat məhv olar. Bugünkü gündə bir çoxumuzun evində internet var və biz bu internet vasitəsilə Afrika və onun ölkələrində insanların əsasən də bizim kimi uşaqlarının susuzluqdan necə əziyyət çəkdiyini görürük. Elə ona görə də bir damcı suyu belə israf etməmişdən əvvəl onları düşünmək lazımdır. Bugünkü gündə bizim suya daha çox ehtiyacımız var. Koronavirusdan qorunmaq üçün əllərimizi tez-tez yuyuruq və gün ərzində bol su içirik. Əllərimizi yuyarkən ilk olaraq suyu açıb, əllərimizi isladaq və suyu bağlayıb, sonra sabunlayaq, daha sonra suyu yenə açıb, əllərimizi təmiz yuyub və dərhal suyu bağlayaq. İçərkən də içəcəyimiz qədər suyu stəkana tökmək lazımdır ki, qalan su atılıb, israf olmasın. Bəli, çox gözəl məsləhətlər verdin, çox qəşəng də məlumatları bizlə çox sağ olun, Sarə. Buyur. Kim idi demək istəyən? Sözünüz vardı uşaqlar. Mən məlumat verə bilərəm Mehman Məmmədov. Buyur Mehman, əgər vermədiyimiz məlumatsa buyur. Su problemləri çəkinləşməsi ona gətirib çıxardı ki... Səmərəli istifadə etmək lazım necə? Biz uşaqlar, Mehman danışsın çox sayısını su təşkil edir. Mehmanla soruşur uşaqlar, bir-birimizi gözləyək. Mən 1992-ci ildə Rio de Janeiro-da keçirilmişdir. BMT-nin ətraf mühit və inkişaf konferansında həyəcan təbili çaldı. Bundan sonra BMT-nin assambliyasının qərarına əsasən 1993-cü ildə etibarən hər il martın 22-sində Ümumdünya Su Günü qeyd olunmağa başladı. Bu gün keçirilməsi su resurslarının qorunması, təşviq olunmasıdır. Görürsünüz, bunun üçün xüsusi gündə fikirləşiblər uşaqlar ki, insanlar birləşsinlər, bəlkə bir icmalar halında mı, təşkilatlar halında mı birləşərək suyun çirklənməsini, suyun çirin su ehtiyatının tükənməsinin qarşısını alsınlar. Deməli, biz sizlə dedik ki, şirin su ehtiyacının uşaqların azalmasının, dünyada azalmasının əsas səbəbləri kimi biz nəyi göstərdik? Deməli, biz göstərdik qlobal, yəni dünyəvi istiləşməni, çirklənməni, bir də göstərdik kənd təsərrüfatı və sənaye sahələrinin inkişafını. Bunların içində da saxlayın. Suyu tükədən, şirin su ehtiyacını azaldan kənd təsərrüfatı, bir də sənayenin inkişafıdır. Yəni, bunsuz da mümkün deyil. Bəşəriyyət inkişaf edir, sivilizasiya inkişaf edirsə, bu sahələrdə get-gedə inkişaf eləyəcək. Biz artıq oturub, bunu yox, onu fikirləşməliyik ki, su ehtiyatlarının azalmasının qarşısını necə alaq, nə eləyək? Bunun üçün yəni alimlər var, xüsusi mütəxəssislər var bu sahənin.
onlar öz üzərinə düşən işləri görürlər. Bizim də üzərimizə düşən sizin dediyiniz kimi məişət şəraitində sudan səmərəli istifadə etməkdir. Siz də hamınız mən gördüm ki, artıq bunu bilirsiniz ki, suyu boş-boşuna axıtmaq olmaz. Suyu boş-boşuna harasa tökmək, boşaltmaq, yəni israfçılıq etmək olmaz bir sözlə. Kimsə nəsə əlavə etmək istəyirdi? Həmayət etmək. Əmən. Əmən. Elgün. Əmən, mən əlavə mənim var. Kimin? Əmən. Cəbrailov, Vüsalın. Yaxşı, Elgündən sonra sən deyərsən. Mən biz sonunu qısaca belə də deyə bilərəm. Mən yer kürəsinin axarsa göl, dəniz və okeanlarını, elə də canlılardakı mayələrin əsas hissəsini əmələ gətirən şəffaf və rəngsizə yaxın kimyəvi maddə. Mən bizim elə həyatımızın çox mayələrində su təşkil edir. Çünki bizim əllərimizi viruslardan qorumaq üçün əllərimizi yuyuruq. Bu da zaman sudan istifadə edilir. Nəysə, bişirmək üçün tərəvəzlərdən istifadə edirik. Tərəvəzlərin də, yəni bitkilərin 70-80%-ni su təşkil edir. Buna görə də bizə o zaman da su lazım. Hə, məsəl üçün, biz dərslə də qoşulmaq üçün sudan istifadə olunur. Çünki həm də elektrikin işlənməsinə də lazım olunur. Bəli. Bir də demək istəyirəm. Mən təbiətdə eyni zamanda qar, buzlaq, iceberg, bulud, çən, şeh və atmosfer nəmi şəklində mövcuddur. Bəli, amma biz o icebergler falan əl çatan olmadığı üçün ancaq bu, şirin su hövzələrindəki sudan istifadə edirik və müəyyən göllərdəki. Bunu da qədrini bilməliyik, düzdür uşaqlar. Yəni siz bildiniz artıq suya hamılıqla, yəni bütün hamınız, yəni mən eləməyim bu birisi eləyər, belə düşünməməliyik. Hamımız suya həssas yanaşmalıyıq, çünki su təkcə içmək və yaxud əkin sahəsini suvarmaq üçün deyil, su həyatımızın istənilən sahəsində lazım olan ayrılmaz bir hissədir. Elədir uşaqlar? Bəli, mənim. Mən 90-cı illərdən bəri su ehtiyatı 30% azalıb. Bəli, son 10 ildə də daha çox azalmağa doğru gedir, bəli. İnsanlar, sən nəsə deyirdin məsələn? Bir də mənə bu ilə yayında Mənim olar bir məlumat verim. Buyur, Mirvidadi. Bəli, son 100 ildir ki, suyun istifadə edən şəxslər getdi dəfə artıb. Bəli, düz deyirsən. Yəni, get-gedə də dünyanın əhalisi artdığına görə şirin su ehtiyatının qıtdığını da biz daha çox hiss eləyə bilirik, düzdür uşaqlar. Yəni, bugünkü tədbirimizdə, uşaqlar, hamımız artıq, gördüm ki, hər şeydən məlumatlısınız. Çox sağ olun, belə hazırlıqlı, belə düşüncəli, dünya görüşlü olduğunuza görə afərin. Mən sizin hamınızın əvəzinə qürur duydum ki, belə aktiv uşaqlarsınız. Və çox sağ olun ki, bizim tədbirimizə də qatıldınız, bu cür fəal iştirak elədiniz. Və sizin də öhdənizə artıq düşən sudan səmərəli istifadə etmək və bunu ətrafınızda olanlara aşılamaqdır, yəni məsləhət görməkdir. Çox sağ olun uşaqlar. Ümidvaram sizinlə başqa tədbirlərdə yenə də belə maraqlı söhbətlər eləyərik. Sağ olun. Sağ olun, müəllimə. Sağ olun.